Ben o vakti orada dövüşmüşüm. Şimdi bu vakti önünde burada bu kiliselerle dövüşürüm ben. Bu tövrede kalmışım. Bak nedir kardeş, bu ne baş verir burada? Bu sizde standı da bu. Bunu altından tutmuşam bir serseriden. Kliye koyarım, kliyeni tuturam. Hele gece serseri bir kiliseler imkan vermiyordum. O gündüzde bu standlar imkan vermiş. Şimdi görün de, görün ben buranın. O vaxtı mən düz işimi gözümü attım, neftdən də işləyirdim. Dözə bilmədim öz aramızda bu ağrıyacaq. Özüm getdim döyüşə, könüllü. Özüm də cəhvə bu bölgəsinə döyüşə getdim. Mən o vaxtı orada döyüşmüşəm. Bu vaxtı öncə burada bu kiliselərlə döyüşürəm mən. Bu tövrədə qalmışam. Bizim icramız da, Sumqayıtın icrası da bir xəbər tutuyordu bizdən. Gəlib bizim həccimizin halımızla, əfəlimizlə. Maraqlanardı, öz aramızda körpə bir qızla, 7 yaşında qız uşağıyla donuz dövrəsində qaldıq. Şəraitimizdə pəncərəmiz yox, yəni pis vəziyyətdə, hissidir, dözə bilmirik, qışda soyuq, betonlu yerdir. Qolumda şu 2 ildən çoxdur şikəstdəm, yəni işləyə bilmirəm. Bu sizin yaşadığınız yerdir? Yaşadığım yerdir, bəli, heç mənə maraqlanan yoxdur. Ki, yəni, sən sabah döyüş olanda sən bizə lazım olasın, onda mən axtaracaq. Bunu qoymayacaq, axtarsın, mən özüm gedəcəm inşallah. Bu icra nümayəndəsinə. Ancaq gəlib bir yoxlayan yoxdur şey, ay millət, ay xalqa, sən niyə bu vəziyyətdə yaşayırsan? Gəlib mən özüm deyəm ki, mən döyüşçüyəm, mən filan yerdə döyüşmüşəm, belədir. Ondan sonra gəlsinlər və neçə vaxtı mənim rütublar paylanır, yayımlanır və mən acam evimdə, mən evimdə pis vəziyyətdəyəm. Qolumda 2 ildən çox təhkim şikəst edib, Sumqayıtda travmatologiyada Ağayev Fuad, Əcilov, şərəfsiz. Bəni isə icra bizlə maraqlansın. Yəni icranın da yaxınları var, yaxın insanları var. Biz də qardaşıq, biz də vətəndaşıq, biz də Azərbaycanlıyıq, biz də xalqın oğluyuq. Sabah döyüş olanda biz qalmayacaq, şəxsən mən qalmayacaq, mən bu körpə qızımı da burada qoyum, mən gedəcəm, yəni döyüşə gedəcəm. Və yenə biz icraya, ofisi nümayəndələr üçün rahat yerində otura bilsinlər də ki, yəni biz ki varıq, biz döyüşürük orada. Bızdan oturmaq olmur, soyuqdan oturmaq olmur. Yayda da sizdən oturmaq olmur. Baxda pəncərəm yox etər heç bir tərəfə. Tövrə olub da tövrə. Bir de havlar, luka bax buradan yuxarıdan. Bak luka bax. Bak bu lükdan havalı. Bak luka görsən. Sanki bir həbsxanadır. Bak həbsxana. Həbsxana bundan yaxşıdır. Həbsxanada pəncərə var, yenə hava gəlir. Burada hava yoxdur. Yəni pis vəziyyətdir.